Salam, 4.5 reaksiya sürətinin dəyişdirilməsi reaksiyaya daxil olan maddənin səthinin sahəsinin təsiri. Mövzu suallarına baxaq. Öyrəndilərinizi tətbiq edin hissəsində birinci sual. Müxtəlif temperaturlarda maqnezium xlor turşusu reaksiyalar aparılmışdır. Reaksiyaların sürətlərini müqayisə edin, cavabınızı əsaslandırın. Müxtəlif temperatur deyir. Bundan əvvəlki mövzuda biz onsuz da keçdik ki, temperatur azdırsa, reaksiya sürəti zəif olur. Artıranda isə temperatur reaksiya sürətlə gedir. Biz burada gəlin xırdalanma dərəcəsinə görə baxa bilərik. Müqayisə eləyə bilərik. Əslində birincini müqayisə etmək daha rahatdır. Burada temperaturda belə dedik, bu da 25-dir, bu da 25-dir. Gəlin elə yaxşı. Bu birlə üstü müqayisə eləyək. Hər biri 25 dərəcə Selsi temperaturdur. Amma xırdalanma dərəcəsi hansında çoxdur? Yəni xırdalanma dərəcəsi deyəndə bunu görürsünüz, bu bir dənə bir hissətdə bir parçadır. Amma burada görürsünüz neçə ilə xırda-xırda bölüblər. Bu xırdalanma dərəcəsi məsəl üçün biz desək ki, bir var maqnezium belə olsun, bir var 4 hissəyə ayrılsın. Bir də var ki, lap toz halına gətirmişik hansısa maddəni, bərk maddəni lap xırda-xırda eləmişik belə də. Xırdalanma dərəcəsi artdıqca sürət də artmış olacaq və yaxud da bunu rahat belə yadda saxlaya bilərsiniz. Misal üçün, siz odun yanmasını müşahidə eləmək olar da, videolardan da, normal həyatdan da. Bu odun bir hissə belə olanda tez yanır, yoxsa bunu iki hissəyə bölsəz, iki hissəyə böləndə daha tez yanır da. Çünki alovun burada sətin sayısı böyüyür və alovun o hissəyə əl çatanlığı daha çox olur, ona görə də tez yanır. Burada da eynən 25 dərəcə Selsi temperaturdur. Xlorid turşusu görürsünüz, daha çox sətin sahəsinə təsir edə bilir üçüncüdə. Yəni üçüncünün birincidən sürəti çoxdur. İndi gəlin bu 50 dərəcə Selsi, 25 dərəcə Selsi və burada artıq xırdalanma dərəcəsi 2 ilə 3-də eynidir. Amma temperatur hansında çoxdur? 50 olanda. Temperatur çox olduqda da sürət çox olur. Deməli, ikincinin də sürəti 3-dən çoxdur. Bu formada yazırsınız. Cavabımızı əsaslandırın deyir. Burada deməli, mən sizin üçün yazım. Cavabımızı əsaslandırın. Birincidə sətin sahəsi yazaq. Birincidə bərk maddənin səthinin sahəsi üçüncüdəkinə nisbətən azdır. Ona görə mən burada qısa yazıram. Birinci reaksiyanın sürəti daha azdır 3-dən. Yazıblar sıxışa şəkildə. Sonra 2 ilə 3-ün müqayisəsini aparsaq, ikincidə temperatur üçüncüdən çoxdur. Ona görə də 3 kiçikdir 2-dən. Formada yaza bilərsiniz. Sonra, qapalı qabda baş verən kalsium oksid üstəgəl CO2 alınıb kalsium karbonat reaksiyasının sürətini necə artırmaq olar? Cavablarımızı əsaslandıraq. Deməli, kalsium oksidi toz halına salmaqla. Bəli, toz halına salsam daha rahat gedəcək reaksiya, yəni xırdalanma dərəcəsini artırır, biri götürürəm. CO2 qazının qatılığını artırmaqla. Başlanğıc maddənin qatılığını artırdıqda reaksiya sürətlənir. Bəli, CO2 də başlanğıc maddədir. Qatılığını artırsaz reaksiya sürətləndirəcək. Temperatur azaltmaq da deyirsə, bu səhvdir. Temperaturu artıranda sürətli gedir reaksiya. Kalsium karbonat toz halına salmaqla bu yox, bu aid deyil. Niyə görə aid deyil? Çünki kalsium karbonat alınan maddədir, sonradan alınıb. Yəni mən bu maddəni sonradan almışamsa, bunu indi və yaxud da almışam, sonra xırdalayıramsa, nə mənası reaksiya bitirsə. Yəni, bu ümumiyyətlə,
Xırdalanma dərəcəsi, tozanla salmaq, hissələrə ayırmaq bu başlanğıc maddəyə aid olan bir şeydir. Başlanğıcdakı bərk maddəni siz e, parçalasınız, onda reaksiya sürətli gedir. Alınan maddələrin içərisindəki bərk parçalamaqla siz reaksiyanı sürətləndirmiş olmuşsunuz, heç bir şey etmiş olmuşsunuz. Öyrəndiklərinizi yoxlayın. Böyük odun parçası yoxsa kiçik odun hissələri sobada daha yaxşı yanar. Kiçik odun hissələri daha yaxşı yanar. Çünki yazırsınız, çünki səthinin sahəsi çox olur. İkincidə, təbaşirinin klor turşusu ilə reaksiyasını daha sürətləndirmək üçün hansı reagentlər götürülməlidir? Təbaşirin əsas tərkib hissəsi kalsium karbonatdır. Bunun üzərinə xlorid turşusu gəlsə, baş verir kalsium xloriki alınır, üstə gəlir karbonat turşusu alınır, o da alınan kimi parçalanır suya və CO2 qazınır. Deməli, daha sürətlə aparmaq üçün hansı reagentlər götürülməlidir? A. Təbaşir parçası, təbaşir tozu. İki variant var burada bir-birinə oxşar. Biz parça şəklində götürüləni götürsək, sürətli aparacaqmı? Yox. Amma toz halında olanı götürsək, sürətli gedəcək. İsti duru xlorid turşusu. Baxın, isti qat xlorid turşusu var burada. Bu başlanğıc maddənin qatılığını artırsaq, reaksiya daha sürətlə gedər. Ona görə 5-ci variantı götürürük. Burada siz baxmalısınız, baxın, 1 ilə 2-yə müqayisə üçün 3 ilə 5-ə, 4 ilə 6-ya baxaq. Soyuq duru xlorid turşusu, soyuq qatı. Burada deyək ki, soyuq deyir. Amma birində qatıdır, birində durudur. Yenə də siz bunun qatılığını artırsanız, daha sürətli gedər reaksiya. Yəni burada 4-dən 6-nı müqayisə eləsəniz. Cavabınızı əsaslandırın deyirsə, 1 və 2-də fərq səthin sahəsindədir. Sonra 3-dən 5-i dedik. 3 və 5-də ilkin maddənin qatılığına görədir fərq. Və 4 və 6-da, 4 və 6-da əslində elə 3-də də, 4-də də, 5-də də, 6-da. 4 və 6-da da həmçinin yəni ki, belə də yaza bilərsiniz. 3, 5, 4 və 6 maddənin qatılığına görədir fərq. Əslində burada daha sürətli aparmaq üçün biraz sualda bir şey var. Yəni dediyim kimi bu 1 ilə 2 belə variant kimi versəydi bizə daha rahat olardı. Konkret bir şeylər çıxardardıq da. Məsələn, burada da biz 5-i götürsək daha sürətli gedər, nəinki 6-nı götürsək. Amma 4 ilə 6-nı mən müqayisə kimi yazdım, ona görə belə dedim. Abone olun, like edin, rəy yazın, video linkini paylaşın. Sağ olun. Eyni şəraitdə 2 qram maqnezium parçasında 2 qram maqnezium tozunun xlor turşusu reaksiyası aparılır. Hansı halda reaksiya daha sürətli baş verər? Aydın məsələdir ki, yenə biz toz halında götürsək, xlor turşusunun o deyilikdə molekulların bir-birindən toqquşması ehtimalı daha çox olur. Nəinki o, məsələn, 2 parçaya bölmüşsünüz, 3 parçaya bölmüşsünüz. Toz halında olanda toqquşma ehtimalı çox olduğu üçün sürətli gedir. Və burada necə deyək? Deməli, toz halında daha sürətli gedəcək. Daha sürətli, çünki yazırsınız, çünki səthinin sahəsi artır. Belə, bu qədər. Sağ olun, salamat qalın.